Cəmi 20 dəqiqəyə qeydiyyatdan keçdikdən sonra çəkilişə təklif alan, əvvəl heç bir aktyorluq təcrübəsi olmayan bir uşaq кейsimiz var. O yanımızda qeydiyyatdan keçdi və 20 dəqiqə sonra təhsil şirkətlərindən birindən təklif gəldi. Sabahı günü artıq çəkiliş baş tutdu və 150 manat ödəniş qazandı həmin gündə. Casting Az platforması kastinq prosesini rəqəmsallaşdırır. Bu platforma aktyor olmaq istəyən şəxslərin evdən çıxmadan bir kliklə, bir qeydiyyat formu ilə aktyor olmaq arzusuna çatdıra bilir və həmçinin aktyor axtarışında olan, sima axtarışında olan, obraz axtarışında olan şəxslərin özünə uyğun, öz axtardığı meyarlara uyğun düzgün seçim eləyərək aktyor tapmasını rahatlaşdırır. Və bizdə asan axtarış filtri var, hansı ki bu kastinq platformu agentliklərində yoxdur. Orada format, proses başqa cürdür. Bizdə aktyorlarla birbaşa əlaqə saxlamaq imkanı var. Bu kastinq agentliklərində belə deyil. Bizdə kastinq fee yoxdur. Hər hansı bir şirkət bizim aktyorlardan çəkilişə dəvət elədikdə bizə hər hansı bir ödəniş eləməyə bilirlər. Bizdə biznes model abunəlik formatındadır. Aktyor olmaq istəyən şəxslər müəyyən müddətə görə platformada abunə olurlar və profillərinin görsənməyini, önə çıxmağını əldə eləyirlər ki, başqa çəkilişlərə təkliflər ala bilsinlər. Bizim platformadan indiyə kimi 1600-dən çox aktyor qeydiyyatdan keçib, 250-dən çox şəxs bu platforma vasitəsilə hər hansı bir reklama, hər hansı bir kinoya, hər hansı bir çəkilişə dəvət alıb. Şirkət olaraq 100-dən artıq şirkət, ölkənin ən böyük şirkətlərindən bəziləri buranı istifadə edib və bura vasitəsilə öz çəkilişlərində iştirak edən simanı seçiblər.